Axşamınız xeyir olsun, dəyərli izləyicilər. Sizlər üçün yeni bir video çəkirik. Deməli, tez-tez məhsulları göstərib qiymətləri ilə bildirəcəm. İnşallah ki, baxıb, dəstək olub, rəy yazıb və sifarişlərinizi verərsiniz. Birinci məhsulumuz yolsunu bilərzikdir. Rus qızıl rəng, qiymət 15 manat. Qeyd edim, bu bizim ikinci səhifəmizdir. Yəni birdən başqa yerdə görmüş olsaz, bilin ki, yenidən bizi nömrədən yəqin ki, tanıyacaqsınız. 15 manat Rus qızıl rəng bilərzik. Sonra firuzə rəng daş bilərziklər 8 manata bir ədədinin qiyməti. Sonra üzük sırğa dəstimiz var. 14 manat. Növbəti tək sırğamız var. Üstü naxışla işlənmə. Qiyməti 8 manatdır. Rus qızılı rəngli qeyd edim. İstəsəz bu məhsula klon da düzəldə bilərik. Yəni tək klonun qiyməti 5 manat olacaq. Sonra firuzə rəng qolbaq 10 manat. Sonra abruçan üzüyümüz var burada bir ədəd 5 manata. Belə bir Hooping firmasının qolbağı var 19 manat. Məhsula qaranti var. Uzunluq 22 sm. Yantar dəstimiz 14 manata. Sonra belə bir naxışlı üzük sırğa dəstimiz var. Şəbəkə modeldə gedir bu məhsul. Hara getdi? Qiymət 10 manat. Ölçülər 18, 19 və 20 ölçüdür. Sonra 14 manata belə bir məhsulumuz var. Üzük sırğa dəsti. İtalyan qızıl rəng. 15 manata belə bir şəbəkə model qolbağımız var. Bir ədəd qalıb. Rus qızılı rəngdir. Sonra 9 manata tək tros sepimiz. Orta qalınlıqda Rus qızılı rəng, ölçü 50 sm. Şəbəkə model qolbaq 9 manata. Cartier'in üzüyü qolbağı 12 manat. İçi probludur. ...14 manata belə bir zefir dəst, üzük sırğa dəsti. Yantar modelimiz 14 manat, Rus qızıl rəng, üzük sırğa klon. Sonra növbəti yantar dəstimiz İtalyan qızıl rəng 14 manata. Bu da məhsulda üzük sırğa klondan ibarətdir. Tarakana oxşar dəstimiz var. Bu onun fərqli forması da 15 manata. Üzüklə sırğa, Rus qızıl rəng. Sonra belə bir 15 manatlıq dəstimiz var. Üstü qaşla işlənmə, üzük sırğa. Rəngi Rus qızıl rəng. Ölçülər 18, 19 və 20 ölçüdür. Və sonda bir dənə sepimiz 16 manata. Naxışlarını görürsünüz və klonu. Bu qədər. İnşallah növbəti videoda görüşənə dək zəhmət olmasa bəyənib paylaşın. Hər kəs yararlansın.